hansı bir yerə gedərkən mobil telefonlarımızın şarj cihazını evdə unuda bilirik. Həmin an köməyimizə çatan başqalarının şarj alətləri olur. Orijinal yasaqda, hətta hansı markalı telefonun şarj aləti olduğuna belə fikir vermirik. Əsas odur ki, telefonumuza uyğun gəlsin. Adətən istifadə edirəm, əgər mənə yarayırsa istifadə edirəm. Başqaları istifadə edəndə bəzən şişməyə başlayır. İstifadə ediblər yaxınlarım, xarab olub. 2 dəfə vermişəm, istifadə ediblər, xarab olub. Özümün var deyə ehtiyac bilmirəm. Oğlum mənim telefonumdan şarjımdan istifadə edəndə üzə mənim telefonum zəif yığır, şarj aparatın yeri boşalır. Telefonumuz sönməsin deyə istifadə etdiyimiz müxtəlif şarj aləti kimi baxırıq. Bəziləri hətta öz mobil aksesuarımızdan daha tez enerji toplaya bilir. Başqasının şarj alətindən mobil cihazımızı enerjisini doldurmaq ciddi bir təhlükə kəsb etmir. Ancaq bu halda ki, şarj etdiyimiz alət, yəni şarj cihazı orijinal olması daha tövsiyə olunur ki, bu sonradan mobil cihazın batareyasına təsir göstərə bilir və enerjini tez bitirə bilir və ya doğru şəkildə göstərmir. Sürətli doldurma adı ilə çox tez dolduğu görünür, ancaq sonda enerji çox tez tükənir və bu da telefonun batareyasının tez sıradan çıxmasına səbəb olur. Müvəqqəti istifadə bir yana, bəzən şarj cihazımız yararsız hala düşür və ya itir. Bu zaman yenisini almaq məcburiyyətində qalırıq. Mütəxəssislər tövsiyə edirlər ki, istənilən mobil aksesuarı xüsusilə şarj alətini alarkən diqqətli olmaq lazımdır. Növbədə tanıdığımız, bildiyi orijinal məhsullar satılan mağazalardan əldə etmək lazımdır və ya qiymətinə aldanıb, daha ucuz olduğunu aldanıb, orijinal adı ilə satılan saxta cihazlara etibar etməməyiniz tövsiyə olunur ki, sonradan mobil cihazın hər hansısa bir partlama daxil, enerji, mobil cihazın qızması və sonrasında yarana biləcək digər təhlükələrdən sığortalanmaq üçün orijinal şarj alətlərindən istifadə tövsiyə olunur. İstifadə etdiyiniz telefonun orijinal şarj cihazı çox bahadırsa, nisbətən ucuz, amma lisensiyalı markalardan da məhsul əldə edə bilərsiniz. Ümumiyyətlə, çalışan şarj alətlərini daha səliqəli və ehtiyatlı işlədəsiniz. Çünki mobil telefonunuzun uzun ömürlü olması məhz bu cihazdan asılıdır. Nəzrin Malik, Fəsail Kəmalov, Tele Səhər.